Bugün sersatlarında hansı güclərə aid olduğu bilinməyən silahlı pilotsuz uçuş aparatları Suriyanın İraqla sərhəddindəki Əl Bukemal bölgəsində İranın dəstəklədiyi qüvvələrin qərargahını vurub. Bu barədə Suriya İnsan Haqları Müşahidə Qrupu məlumat yayıb. Hücumlarda bölgədəki qüvvələrə aid bəzi neft quyularının da hədəf alındığı bildirilib. Yerli mənbələrin məlumatına görə, hücumlarda İran tərəfindən vuruşan 3 silahlı öldürülüb, 15 nəfər isə yaralanıb. Oxşar hücumlar əvvəllər də eyni ərazidə həyata keçirilib.